Dəyərli oxucular, bu dəfəki video təlimatımızın mövzusu elektron kataloqda çap kitabı axtarışıdır. Elektron kataloqımızda mövcud olan və çap formatında kitabxana rəflərində yer alan kitabların axtarışı üçün ilk növbədə öncəki videoda izah olunan mərhələlərlə kataloqımıza daxil olun. Axtarış sahəsində sizi maraqlandıran mövzu ilə bağlı açar söz, kitabın adı, müəllif adı və s. daxil edib material tipindən kitab seçin və mövzu ilə bağlı kitab, dərslik, dərs vəsaitinin siyahısı ilə tanış olun. Açılan siyahıda sizi maraqlandıran kitab haqqında əsas məlumatlar əks olunub. Buradan siz kitabın adı, nəşr tipi, kitabxana rəfində yeri, müəllifi, nəşr ili, kitabın sayı ilə bağlı informasiya almış olacaqsınız. Daha detallı məlumat üçün kitabın adının üzərinə tıklayın. Buradan kitabın annotasiyası, əhatə etdiyi mövzular, digər tərtibçi və müəlliflər, nəşr yeri, səhifələrin sayı, fiziki göstəriciləri, mündəricatı, nəzərdə tutulan auditoriya haqqında məlumat ala bilərsiniz. Hər hansı sualınız varsa, çəkinmədən bizimlə əlaqə saxlayın.